Azərbaycanda qadın televiziya efirinə çıxaraq ərini axtardığını deyib. ARB TV-də yayımlanan Səni Axtarıram verilişinə gələn qadın 6 aydır yoldaşı olan Məmmədov Emil Ərşadoğlu ilə münasibətinin soyuq olduğunu və may ayının 6-sından ərinin yoxa çıxdığını deyib. Qadın ərinin rayonda mağazada işləyən qadınla birgə yoxa çıxdığını iddia edib və qeyd edib ki, onlar əvvəllərdə sevgili olublar. 4 yaşlı qız övladı olduğunu vurgulayan qadın əvvəllər yoldaşı ilə münasibətlərinin çox yaxşı olduğunu, lakin sözü gedən xanımla yoldaşının münasibəti yarandığı vaxtdan əri ilə münasibətinin pozulduğunu və uşağı ilə maraqlanmadığını bildirib. Son olaraq qadın ərini boşanmaq üçün axtardığını vurgulayıb.